Gəncə Avropa Gənclər Paytaxtı 2016 çərçivəsində qloballaşmada gənclərin milli əxlaqi dəyərlərinin qurulması mərkəzi İctimai Birliyinin gənclərlə görüşü olub. Gənclərə Azərbaycan Respublikasının prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi ilə həyata keçirilən peşəkar jurnalist virtual təlim mərkəzi layihəsi barədə məlumat verilib. Jurnalistika və onun önəmi, jurnalistikanın nəzəriyyəsi, televiziya və radio jurnalistikası, yeni media, fotoreportyorluq kimi mövzular ətrafında söhbətlər aparılıb. Vətənpərvərlik hissi ilə yanaşı vicdanlılıq, qərəzsizlik və peşəkarlığın önəmindən danışılıb. Jurnalistikanın inkişafı üçün xarici dil biliklərinin vacibliyinə diqqət çəkilib. Görüşdə eyni zamanda layihə çərçivəsində hazırlanan New Journalism AS saytının da təqdimatı keçirilib. Və o sayt jurnalistlərimizə həm nəzəri bilgilərinin, həm praktiki bilgilərinin artırılmasında çox ciddi bir bələdçi rolunu oynayacaqdır.